Bu gün Ali Məhkəmədə Fuad Əhmədlinin şikayətinə baxıldı. Çox təəssüf ki, Ali Məhkəmədə Fuad Əhmədli haqqında 4 il müddətinə azadlıqdan məhrum etmə cəzasını qüvvəsində saxladı. Fuad Əhmədli ölkəmizin yüksək təhsilli, mədəniyyətli, səviyyəli, açıq dünya görüşlü, vətənini, millətini sevən bir gəncidir. Azərbaycan Xalq Cəbhəsi Partiyasının Xətai Rayon Gənclər Komitəsinin sədridir. Tamamilə nahaqdan şərlənərək həbs olunub. Niyə həbs olunub Fuad Əhmədli? İl yarım bundan qabaq Türkiyədə Fədullah Gülen tərəfdarları tərəfindən dövlət çevrilişinə cəhd olunan zaman Azərbaycan hökuməti bizi də bu çirkaba süni şəkildə qoşmaq istədi. Əsas məqsədləri mən başda olmaqla Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəhbərliyidir. O zaman Fuad Əhmədli həbs olundu, mənim köməkçim Faiq Əmirli həbs olundu. Faiq Əmirli artıq azadlıqda olsa da, Fuad Əhmədli il yarımdır ki, tamamilə absurd ittihamlarla, heç bir əsası olmadan həbsdə saxlanılır. Fuad Əhmədli və Fuad Əhmədli kimi perspektivli gəncləri niyə şərləyib həbs edirlər? Onların həbs olunmasının bircə məqsədi var. Ölkədə bir qrup adam daha cəzasız şəraitdə var dövlətini bu millətin talan eləsin. Fuad Əhmədlini və digər günahsız insanları həbs edirlər ki, ölkəmizdə bir qrup hakimiyyəti zəbt etmiş insanların hakimiyyəti əbədi olsun. Cəmiyyətdə qorxu yaransın. İnsanlar haqqını tələb etməsin. Müxalifət təşkilatlana bilməsin. Gənclər müxalifətin sıralarına qoşulmağa cəsarət etməsin. Bax, buna görə Fuad Əhmədli kimi gəncləri şərləyirlər. Heç bir günahın sahibi olmadığı halda onu il yarımda həbsdə saxlayırlar və bu yolla Azərbaycan cəmiyyətini qorxudaraq bu şər rejiminə itaat etməyə, məcbur eləməyə çalışırlar. Biz hamılıqla Fuad Əhmədli kimi öz qəlbinin hökmü ilə bu xalqın sözünü dediyinə görə, bu xalq üçün daha yaxşı gələcəyi arzuladığına görə, bu xalqın danışan dilləri olduğuna görə, bu xalqın inkişafını istədiklərinə görə həbs olunmuş, şərlənmiş insanlara sahib çıxmalıyıq. Onların arxasında durmalıyıq. Onları bu seçimlərinə görə peşman etməli deyilik. Millət olaraq, hamımız birlikdə, ona görə də hər fürsətdə siyasi məhbuslara dəstəyimizi ifadə eləməliyik. Biz Xalq Cəbhəsi, Milli Şura olaraq heç bir ayrı seçkiliyi qoymadan bütün siyasi məhbusları müdafiə eləyirik və qarşıdan gələn 10 mart ümumxalq mitingində də əsas tələblərimizdən biri bütün siyasi məhbusların qeyd şərtsiz və dərhal azad olunması olacaq. Ona görə də mən bütün vətəndaşlarımıza da burada müraciət eləyirəm ki, bu fürsəti də dəyərləndirin. Millət üçün söz deyən, millətə sözçülük eləyən, millətə xoş günlər arzulayan, millətin inkişafını istəyən mübariz oğul və qızlarımızın azad olunması üçün biz də səsimizi ucaldaq, vətəndaşlıq borcumuzu yerinə yetirək. Sağ olun.